Ən faydalı qidalar al. Orqanizm üçün nələr xeyirlidir? Vitamin və minerallarla zəngin olan qidalar almaq lazımdır. Vaxtında qida rejiminə əməl etmək vacibdir. Bu sözləri özümüz də deyirik, bizə də söyləyirlər. Əslində, prinsip olaraq doğru ifadədir. Yəni, nə yeyirsən ye, amma sağlam və düzgün olanı seç deyirik bir-birimizə bu qarşılıqlı məsləhətlərdə. Bəlkə də dünya o üzdən təqvimdən bir günü, 16 oktyabrı Beynəlxalq Qida Günü kimi qeyd edir. Hədəf ərzaq itkisini azaltmaq, israfçılığın, ərzaq tullantısının qarşısını almaqdır. Üstəlik bununla bağlı maarifləndirmə işləri görməkdir. Azərbaycanda da ərzaq böhranı ilə bağlı yeni çağırışlar müəyyənləşib. Bu, daha çox buğda idxalı ilə bağlıdır. Mütəxəssislər hesab edir ki, qarşıdakı illərdə Azərbaycan özünün buğda təminatının 60%-ni özü ödəməlidir. Buğda strateji məhsul olduğundan, o, dünyada dövlətlərin asıllıq dərəcəsinə də ciddi təsir edə bilən amildir. Azərbaycanda yetkililər bunu anlayır və məhz bu istiqamətdə işlər görməkdən, maarifləndirmə işi qurmaqdan yandılar. Ölkənin ərzaq ehtiyatlarının daha çox yerli istehsal hesabına yaradılmasından bağlı da potensialın gücləndirilməsi tədbirləri həyata keçirilir. Ölkə olaraq biz özümüzü ət süd məhsulları ilə, kartofla, meyvə tərəvəz məhsulları ilə təmin edirik. Bunlarla təminatımız deyək ki, ət və süd məhsullarından 85% üzərindədir ümumisi. Deməli, kartofla 90% civarındadır, meyvə tərəvəz məhsullarını, bostan məhsullarını, yumurtanın ixracatçısı ölkəyə, yəni tam özünü təmin etmə var. Müsahibimin sözlərinə görə işğaldan azad olunan ərazilərdə yeni kənd təsərrüfatı sahələrinin yaradılması hesabına ölkənin ət və süd məhsulları ilə özünü təmin etmə göstəricisi 100%-ə çatdırılacaq. Ehtiyat anbarlarının tutumunun çox olması, un istehsalının tələbatı 50%-dən çox ödəməsi deməyə əsas verir ki, ölkə ərzaq çatışmazlığından əziyyət çəkməyəcək. Nəzərə alsaq ki, dünyada qiymətlər artır, inflyasiya davam edir, yəni qiymətlərin artmasına rəğmən biz müəyyən qiymət artımlarını görsək belə, hər hansı bir qıtlıqla, hər hansı bir ərzaq çatışmamazlığı ilə bağlı bir problemin olacağını düşünmürəm. Ona görə ki, Azərbaycanın həm alternativ istiqamətlərdən ərzaq tədarük edəcəyi münasib ölkələr vardır. Qidadan danışırıqsa, keyfiyyətsiz qidaya paralel artıq qidalanmanın sağlamlığa vura biləcəyi ziyanı da unutmaq olmaz. Gün ərzində vitaminli, yəni meyvə, tərəvəz, ət məhsullarından toyuq, mal əti. Ən önəmlisi də ki, vitaminli olan meyvələrdən istifadə eləsinlər. Toyuq ətindən, mal ətindən daha çox istifadə edirəm. Meyvə tərəvəzdən. Rayondan gələn qidalara daha çox üstünlük veririk. Çünki nə qədər olmaya təbii olduqları üçün gün ərzində sağlam qidalanmağa daha çox üstünlük veririk. Və sağlam qidalanmağın da başlıcası budur ki, yəni az yeyək. Bir də peşəkar eşidək. Görək, artıq qida və ya düzgün qidalanma nəyə gətirir? Ümumdünya Səhiyyə Təşkilatının uşaqlarda piyələnmə və artıq çəki ilə bağlı qiymətləndirmələrinə əsasən, təkcə 2010-cu ildə 5 yaşına dək 42 milyon uşağın artıq çəki və piyələnmədən əziyyət çəkdiyi müəyyən edilmişdir. Və demək olar ki, hər il bu rəqəm müntəzəm tempdə artmaqdadır. Bu xəstəliklər isə gələcəkdə daha ciddi qeyd infeksion xəstəliklərin, yəni qan damar sistemi pozğunluqlarının və diabet kimi xəstəliklərin yaranmasına gətirib çıxara bilər. Qida Təhlükəsizliyi Agentliyi tərəfindən şagirdlər arasında aparılan sağlam məktəbli, məktəblilərin qida bələdçisi layihələri də sağlam qidalanmaya yönələn tədbirlər sırasındadır. Günay Bünyadzadə, Könül Məmmədova, Urfan Əliyev, Sehraç Azadoğlu, ASTV Xəbər.